Və başqa tərəfdən də fikir verirsinizsə, adətən idmançıların uğurları olur. Onlar gedirlər, özlərini təqdim edirlər, onlar hər hansısa bir nailiyyət qazanırlar və düşünəndə ki, bunun arxasında onu məşq etdirən, yəni onunla məşğul olan bir məşqçi var, hansı ki arxada qalır, görünmür o qədər də. Yəni əsas olaraq idmançının uğuru kimi bilinir, amma yəni əsas yenə deyirəm, iş təbii ki o idmançı ilə məşğul olan məşqçinin də işidir və yaxud da bir modelyerləri deyək, onlar ən yaxşı şəkildə geyimlər hazırlayırlar və onu modellərin üzərində yəni göstərirlər, nümayiş etdirirlər və özləri də bəzən olur ki, ən sadə bir geyimdə, sadə bir tərzdə yəni üzə çıxırlar. Moda nümayişlərində yəqin ki fikir vermişsiniz. Və bu da o deməkdir ki, o insanın öz işini, yəni o həmin o başqa insanlar üzərində göstərir. Yəni olur ki, təbii ki, bəziləri var ki, ən yaxşı geyimləri özləri üçün saxlayırlar və axırda gəlirlər, onu özlərində təqdim edirlər. Amma çox vaxtda fikir vermişik ki, yəni çox sadə bir tərzdə gəlirlər, sadəcə öz işlərini yəni ki göstərirlər. Bu o demək deyil ki, o geyimlər, o modellər daha çox dəyərlidir. Burada məqsəd əsas dəyərli olan həmin o modelyerin yəni ki işləridir. Sonra başqa sahələr ola bilər, yenə də yəni düşünsək. Yəni bunun üçün də aktyorlar tutalım. Bəzən olur ki, daha yaxşı aktyorlar olur, onlara pərəstiş edirik. Düzdür, insanların öz bacarığına görə də onların müəyyən görünüşü, davranışı, aktyorluq qabiliyyəti də önəmlidir. Amma onları kim önə çıxarır? Onları rejissorlar, senaristlər, hansı ki o aktyorun bacarığını yəni ki önə çıxarmaqla onu daha çox populyar edə bilir, onu daha çox üzə çıxarır, onu daha çox fərqli imkanlar açılmasına yəni kömək edir. Və yaxud da yenə də musiqiçilər olsun, müğənnilər olsun, onların öz bilgisi var özlərində. Amma onu bəzən olur ki, necə çıxaracağını, necə göstərəcəyini bilmirlər. Bunun için də kimlər var? Prodüserlər var. Yenə də arxa planda o insanlara kömək edir, o insanların öz bacarıqlarını, öz istedadlarını göstərmək üçün müəyyən işlərlə məşğul olurlar. Yəni bunu demək istəyirəm ki, biz bəzən olur ki, kimlərisə qınayır,